بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن اتبع بسنته إلى يوم الدين. أما بعد، keçən dərsimizdə Muhammedən Resulullah şəhadətini pozan amillər barəsində danışmışdıq və demişdik ki, necə ki Peyğəmbərə sallallahu aleyhi ve selləmə iman gətirmək, həm onu, həm də onun gətirdiyi şeyləri təsdiq etmək aid olduğu üçün, eləcə də Peyğəmbər sallallahu aleyhi ve selləmə imanı pozan bu iki şeyə qayıdır. Birinci, Peyğəmbər sallallahu aleyhi ve selləmin özünə, şəxsiyyətinə tənə etmək. Necə ki bu məsələdə bir neçə misallar zikr olundu ki, kim Peyğəmbər sallallahu aleyhi ve selləmə tənə edərsə, kim Peyğəmbər sallallahu aleyhi ve selləmlə istehza edərsə, artıq o nə olar və yaxud Peyğəmbər sallallahu aleyhi ve selləmə söyərsə və s. keçən dərsimizdə zikr etdiyimiz məsələlər həmin insan İslam ümmətindən çıxmış olar. İkinci qisim Peyğəmbər sallallahu aleyhi ve selləmə iman gətirməyi, imanı pozan ikinci qismə aiddir ki, yəni Peyğəmbər sallallahu aleyhi ve selləmin xəbər verdiyi şeylərə tənə etmək. O xəbər verdiyi şeylər ki, onlar dində zərurətlə bilinən şeylərdəndir. Ya həmin o Peyğəmbər sallallahu aleyhi ve selləmin xəbər verdiyi şeyi inkar etməklə ona tənə edir və yaxud onu kiçitməklə, naqisləşdirməklə, alçatmaqla ona tənə edir. Əgər bu şərtlər o həmin tənə edəndə və yaxud olunanda cəm olunarsa, birincisi, inkar, insanın inkar etdiyi bu xəbər, hansı ki Peyğəmbər sallallahu aleyhi ve selləm xəbər verib, dində müsəlmanların, ümmətin üzərində icma etdiyi şey olmalıdır və dində zərurətlə bilinən şeylərdən olunmalıdır. Yəni, o mənada ki, onu barədə ilim hər yerə yayılmalıdır. Məsələn, 5 vaxt namaz, oruc, Ramazanın orucu kimi və Peyğəmbər sallallahu aleyhi ve selləmin peyğəmbərliyinin, yəni bütün bəşəriyyətə olduğu kimi. İkincisi, yəni inkar eləyən İslamda təzə olmasın və yaxud bu məsələləri bilməsin. İslamın həddini bilmir, İslamda təzə deyil, təzə gəlib. Bu məsələləri bilməyib, gəlib çatmayıb, bu məsələlər barəsində cahildir. Dində zərurətdə bilinən şeylər barəsində cahildir. Üçüncüsü, yəni məcburiyyət qarşısında olmasın, çünki məcburiyyət qarşısında olanın başqa hökmü var. Bu halda olan, yəni əgər insanda şərtlər yerinə yetirilib, maniyələr ortadan qalxarsa, Peyğəmbər sallallahu aleyhi ve selləmin dində zərurətlə bildiyi şeyləri, xəbər verdiyi məsələləri inkar eləyən küfr olur, küfr edir və imanını pozmuş olar. İstəyir, həmin inkar eləyən zarafatla inkar etsin və yaxud ciddi olaraq neynəsin, inkar etsin. Və bu qismə də bir çox misallar daxildir. Biz də bunun, yəni bir neçəsini Allahın izni ilə zikr edəcək. Birinci misal, insan etiqad edir ki, Peyğəmbər sallallahu aleyhi ve selləmdən başqasının yolu, Peyğəmbərin yolundan başqa birinin yolu, Peyğəmbərin yolundan, Peyğəmbərin hidayətindən daha kamildir. Və yaxud Peyğəmbərin başqasının hökmü Peyğəmbər sallallahu aleyhi ve selləmin hökmündən daha əfzəldir. O şəxslər ki, bəşəri qanunları Peyğəmbər sallallahu aleyhi ve selləmin və şəriyyətin hökmündən üstün tuturlar və şəriyyət hökmünü çatışmamazlıqla, geriliklə və belə deyək də inkişafa yaramır deyə vəsf edirlər. Və bu da, bu etiqad da Muhammedun Resulullah şəhadətini pozan
ən böyük və ən əzəmətli amillərdəndir ki, sən etiqad edəsən ki, Peyğəmbərdən başqasının yolu onun yolundan daha əfzəldir və daha doğrudur və yaxud Peyğəmbərin başqasının hökmü Peyğəmbər sallallahu əleyhi və səlləmin hökmündən, şəriətindən, şəriətin hökmündən daha əfzəldir. Peyğəmbərin hökmündə yəni gerilik var, İslam dinində çatışmamazlıq var, gerilik var, inkişafa mani olur, inkişafa qoymur. İkinci məsəl Peyğəmbər sallallahu əleyhi və səlləmin gətirdiyi şeyə nifrət eləmək. Əməl etsə belə. Çünki bu da münafıqların sifətindəndir. Allah azza və cəllə buyurur ki: "Zəlikə bi ennəhum kərihū mə ənzəlləllāh fə əhbata əməlahum." Bu ona görədir ki, onlar Allahın nazil etdiyini ikrah etdilər, sevmədilər, buğz etdilər və Allah da onların neynədi? Əməllərini batil etdi. Üçüncü misal, insanın Peyğəmbər sallallahu aleyhi və səlləmin şəriətindən sıxmasına, caiz olmasına etiqad etməkdir. Yəni, insan etiqad edir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin, Muhammedin sallallahu aleyhi və səlləmin şəriətindən çıxa bilərəm. Bu da Muhammedun Rasulullah şəhadətini pozan amillərdəndir və bu amilin də iki surəti var. İki surəti var. Birinci surəti odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin xəbər verdiyi şeylərdə onu təsdiqləməyi vacib görmür. Və yaxud Peyğəmbər sallallahu aleyhi və səlləmin əmir və əmr etdiyi şeylərdə ona itaat etməyi özünə vacib görmür. Etiqad etsə belə ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin hörməti şanı ucadır elm və elm tərəfdən və həmin insan Peyğəmbər sallallahu aleyhi və səlləmi təsdiqləmək və ona itaat etmək caizdir. Lakin deyir ki, mən yəni Peyğəmbər sallallahu aleyhi və səlləmə müxalif olmağım zərər verməz. Bu dinlərin ixtilafı, müxtəlif olmağı insana zərər vermir. Əgər məbud birdirsə, hamımızın Allahı eynidirsə, nə fərq var? İstəyir mən xristiyanam, mən yahudiyam, mən nə bilim buddisəm, mən hindusam, hamımız Allaha ibadət ediriksə, bu dinlərin deyir ki, ixtilafı, fərqliliyi heç bir zərər vermir. Və etiqad edir ki, o qurtuluşu və xoşbəxtliyi Peyğəmbər sallallahu aleyhi və səlləmin yolundan başqa bir yolla və Peyğəmbər sallallahu aleyhi və səlləmin itaətindən başqa bir itaətlə tapa bilər. Necə ki, fəlsəfəçilərin, sahabilərin sözü kimi. Yəni, bu sözü deyənin də küfründə heç bir şey şübhə yoxdur. Çünki İslamı pozan amillərdən də biri odur ki, müşrikləri təkfir etməmək onların doğru yolda olduğunu və doğru din üzərində olduğunu etiqad etmək və onların dinini düz görmək və yaxud onların küfründə nə etmək, şək etmək. Yəni, hal-hazırda zamanımızda bu dəvət mövcuddur. Necə ki, dinlər birliyinə çağırırlar və bu dinlər birliyini də onlara yahudilər və masonlar təbliğ edir. Onların, yəni, İslam ümmətinə təbliğ etdiyi məsələlərdən, sırdığı məsələlərdən biridir. Birinci surəti bu idi ki, insan etiqad Peyğəmbər sallallahu aleyhi və səlləmə təsdiq etməyi özünə vacib görmür və Peyğəmbər sallallahu aleyhi və səlləmin əmirlərinə tabi olmağı özünə vacib görmür və deyir ki, fərqi yoxdur, yəni bu dinlər hamısı, onsa hamısı Allaha ibadət edir və istəyir nəhudə olsun, istəyir nəslan olsun və s. dinlər olsun, hər kəs yəni qurtura bilir. İkinci surəti isə odur ki, kim Allah barəsində elmi Peyğəmbər sallallahu aleyhi və səlləmin xəbərindən başqa bir yerdə hasil olmasını etiqad edərsə. Yəni, etiqad edir ki, Allah barədə olan elm və yaxud Allah üçün olunan əməli Peyğəmbər sallallahu aleyhi və səlləmin xəbərindən və Peyğəmbər sallallahu aleyhi və səlləmin dinindən başqa bir yerdə hasil edə bilər və bu Peyğəmbər sallallahu aleyhi və səlləmin xəbərindən başqa bir xəbərdə və Peyğəmbər sallallahu aleyhi və səlləmin dinindən başqa bir dində hasil etdiyi elmlə
Allaha yaxınlaşa bilər. Ya bu insanlar etiqad etsələr belə ki, onlara Peyğəmbər sallallahu aleyhi ve sellemi təsdiqləmək vacibdir və Peyğəmbər sallallahu aleyhi ve sellemə itaat etmək vacibdir. Lakin onlar özlərinin elmi və əməli yollarında Peyğəmbər sallallahu aleyhi ve sellemin yolunu tutmurlar. Əksinə başqa yolu tuturlar, ya qiyas tərəfini tuturlar və yaxud zövq və vicdanla Allaha yaxınlaşmaq istəyirlər və yaxud təqlid tərəfdən Allaha yaxınlaşmaq istəyirlər. Amma Peyğəmbər sallallahu aleyhi ve sellem və yaxud fəlsəfə tərəfdən Allah Azze ve Celle'yə yaxınlaşmaq istəyirlər, Allahı fəlsəfə ilə tanımaq istəyirlər. Yəni bunlar da o ki qaldı Peyğəmbər sallallahu aleyhi ve sellemdən gələn xəbərlər, onlar ya ondan üz döndərirlər, ya da ki Peyğəmbər sallallahu aleyhi ve sellemin xəbərini rədd edirlər, o yolu tutmurlar. Yəni bu məsələdə Peyğəmbər sallallahu aleyhi ve sellemi itaətdə təkləşdirmək məsələsi, təqlid məsələsi əslində əqidənin özünə daxildir. Düzdür, bəziləri deyir ki, nə üçün siz yəni təqlid məsələsinin üzərinə, təqlid və tabiəçiliyin üzərinə bu qədər düşmüşsünüz? Çünki təqlid məsələsi usul fiqdə ən sonuncu bablardan və fəsillərdədir. Biz deyir ki, bəli, usul fiqhə gəldikdə usul fiqdə təqlid və iştihad məsələsi ən sonuncu bablardandır. Hətta alimlər var, deyirlər ki, necə ki, Maraqi Suudun şərhində Şeyx Muhammed Əmən zikr edir, təqlid və ittiba məsələsi özü özlüyündə iştihad məsələsi usul fikə daxil deyil. Sadəcə olaraq tabi olaraq daxil oldu. Amma əqidə məsələsində isə təqlid və ittiba məsələsi əqidənin özəyindəndir, əqidənin əslindəndir. Əqidənin ən birinci rükununa, İslamın ən birinci rükununa daxildir ki, o da Lə iləhə illallah Muhammedan Resulullah. Muhammedun Resulullah şəhadətinə daxildir. Necə ki, sən etiqad edirsən və şəhadət gətirirsən ki, Allahdan başqa ibadətə haqqı olan məbud yoxdur. Yalnız sən Allaha ibadət eləməlisən. Necə ki, Allahı öz rububiyyətində, uluhiyyətində, ad və sifətlərində təkləşdirirsən, və eləcə də sənə vacibdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmi itaətdə təkləşdirəsən. Ona görə də bəzi alimlər əməllərin qəbul olma etibarı ilə tohidi 4 qismə bölüb. Deyir ki, tohid, ad və rububiyyət tohidi, ad və sifətlər tohidi, uluhiyyət tohidi, bir də tohidul ittibə, ittibə tohidi. Yəni, əvvəlki 3 qisim Allahın tohididir. Rububiyyət, ad və sifətlər və bir də hansı? Uluhiyyət tohidi. Amma tohidil ittibə isə Peyğəmbər sallallahu aleyhi və səlləmi itaətdə təkəşdirməkdir. Və yaxud deyirlər ki, tohidul mursil və tohidul mursəl. Mursilin, yəni göndərənin tohidi, göndərən də kimdir? Allah Əzzə və Cəllədir. Allahın tohidi də 3 qismə bölünür, rububiyyət, uluhiyyət, ad və sifətlər və bir də göndərilənin tohididir. Göndərilən də kimdir? Göndərilən də Peyğəmbər sallallahu aleyhi və səlləmdir. Necə ki, sən Allahı ibadətdə təkləşdirirsən, eləcə də Peyğəmbər sallallahu aleyhi və səlləmi itaətdə, tabiəçilikdə təkləşdirməlisən və bilməlisən ki, Allah Əzzə və Cəlləyə olan yol, Allah Subhanahu və Taalaya gedən yol yalnız və yalnız Peyğəmbər sallallahu aleyhi və səlləmin yolu ilə gedir. Bir dənə bu yol var. Necə ki, Allah Teala deyir ki, "Və ənnə hədə sirati müstəqimən." Həqiqətən bu mənim düz yolumdur. Fəttəbi'uhu, bu yola tabi olun. "Və lə tətəbi'u subulə fətəfərraqə bikum ən səbili." Başqa yollara, başqa təriqətlərə tabi olmayın ki, sizi mənim yolumdan azdırmasın. Bəli, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmaq əqidənin özəyinə, əqidənin özünə daxildir. Heç kəs Peyğəmbər sallallahu aleyhi və səlləmin yolundan başqa bir yolla Allah Əzzə və Cəlləyə yaxınlaşa bilməz. Heç kəs Peyğəmbər başqasının nə özünün adət ənənəsini, nə dədə babasını, nə şeyxini, nə məzhəbini, nə ağlını, nə fəlsəfəsini, nə də hava və istəklərini Peyğəmbər sallallahu aleyhi və səlləmin xəbərlərindən, əmirlərindən, qadağalarından qarşıya
çetire binmez. Allah Azze ve Celle buyurur ki: Ya eyyühellezine amenu la tuqaddimu beyne yedillahi ve rasulih. Ey iman gətirənlər, Allah ve Resulunun karşısına keçməyin. Yani Allah ve Resulü neyse emr etməmiş, onu siz emr etməyin. Neyse dememiş, onu demeyin. Ve sonra Allah Azze ve Celle buyurur ki: Ya eyyühellezine amenu la terfau asfatakum fauqa savtin nebi. ولا تجهروا بالقول كجهر بعضكم لبعض ان تحبط اعمالكم وانتم لا تشعرون. Ey iman gətirənlər, səsinizi peyğəmbərin səsindən yüksək qaldırmayın və öz içinizdə bir-birinizi çağırdığınız kimi peyğəmbəri çağırmayın ki, siz özünüz hiss etmədən sizin əməlləriniz batil olar. Yəni insanın mücərrəd səsini peyğəmbər sallallahu əleyhi və səlləmin səsindən yüksək qaldırması onun əməllərinin batıl olmasına səbəbdirsə, deməli öz rəyini, öz ağasını, öz babasını, öz şeyxini, öz zövqini, öz kəşfini, öz vicdanını, fəlsəfəni Peyğəmbər sallallahu əleyhi və səlləmin əmrindən, qadağasından önək etməyə həmin şəxsin əməllərinin batıl olması daha da nədir? Daha da layiqdir. Və sonra ümumi Peyğəmbər sallallahu əleyhi və səlləmə iman gətirməyi pozan ümumi amillər var. Hansı ki, başqa İslamı pozan amillər də, yəni lə iləhə illallah kəlməsini pozan amillər, İslamı pozan amillər, həm də Peyğəmbər sallallahu əleyhi və səlləmə iman gətirməyi, Muhammedun Rasulullah şəhadətini pozan amillərdir. Qısaca olaraq bunları zikr edək. Onlardan birinci Allaha ibadətdə şərik qoşmaqdır. Allah Taala buyurur ki: "İnna Allaha la yaghfiru an yushraka bihi və yaghfiru ma dun zalika limen yasha." Həqiqətən Allah ona şərik qoşulmasını bağışlamaz və bundan qeyri günahları dilədiyi şəxsə bağışlayar. Yəni əgər şirk üzərində ölərsə, yəni insan şirk üzərində ölərsə, Allah Azze ve Celle onu heç vaxt bağışlamaz, amma bundan qeyri günahlar üzərində, bundan kiçik günahlar üzərində ölərsə, Allahın istəyi altındadır. İstəsə Allah onu bağışlar, birbaşa cənnətə daxil eləyər əzabsız və istəsə onu həmin günahlarına görə əzab verər, lakin həmin insan cəhənnəmdə əbədi qalmaz. Amma insan həyatında şirkdən tövbə edərsə, Allah Azze ve Celle buyurur ki: "Qul ya ibadiyyəlləzina əsrafu alə ənfusihim, lə təqnatu min rəhmətilləh, innallaha yəxfirudzunu və cəmiyən." De ki, ey günahlar etməklə öz-özlərinə zülmədən qullarım, Allahın rəhmətindən ümidinizi üzməyin, Allah bütün günahları bağışlayar, hətta şirki belə bağışlayar, əgər tövbə edərsə, ölməmişdən qabaq tövbə edərsə, yox əgər tövbə etməmişdən ölərsə, Allah Azze ve Celle şirki heç vaxt bağışlamayacaq və bundan kiçik günahları, bundan başqa savayı, bundan aşağı günahları dilədiyi şəxsə bağışlayacaq. Allah Azze ve Celle buyurur ki: "Lənin əşrəqdə ləyəxbatanna əməlükə və lətəkunnənnə minəl xasirin." Əgər şərik qoşsan, mütləq sənin əməllərin batil olacaq və sən ziyan çəkənlərdən olacaqsan. Zümər surəsinin 65-ci ayəsi. Allah Azze ve Celle peyğəmbərlər barəsində buyurur ki: "Və ləv əşrəku ləhəbidə ənhum məkənu yəmənun." Əgər şərik qoşsaydılar, onların etdiyi bütün əməllər batil olardı. Ənam surəsinin 88-ci ayəsi. Başqa ayədə Allah Taala buyurur ki: "İnnehu men yushriku billahi faqad harrama Allahu alayhi al-janna wa ma'wahun nar wa ma lil-zalimin min ansar." Həqiqətən kim Allaha şərik qoşarsa, artıq Allah ona cənnəti haram edib və onun sığınacağı, gedəcəyi yer oddur və həqiqətən zalimlərin köməkçisi tapılmaz. Birinci nə idi? Allaha ibadətdə şərik qoşmaq. İkinci, Allahla öz arasında vasitə götürmək, Allahla öz arasında vasitə götürmək, həmən vasitələrə dua etmək, onlardan şəfaət və onlara dua etmək və onlardan şəfaət diləmək. O şeylərdə ki, ona yalnız Allah qadirdir. Onlara ibadət eləyir, həmin insan onlara təvəkkül eləyir. Yəni kim Allahla öz arasında vasitə götürərsə, onlara dua edərsə, onlardan şəfaət diləyərsə və onlara təvəkkül eləyərsə, icma ilə kafir olar. Allah Azze və Celle buyurur ki: "İnnellezine tedun min dunillahi ibadun emsalukum." Allahdan başqa dua etdikləriniz, ibadət etdikləriniz sizin mislinizdə qullardır. Ərəf surəsinin 194-cü ayəsi. Başqa ayədə Allah Taala buyurur ki: "Yad'u min dunillahi ma la yadurruhu və ma la yanfa'u." Allahdan qeyri
Elə bir şeylərə ibadət edirlər ki, Allahdan qeyri özünə nə zərər verən, nə də fayda verən şeylərə ibadət edir, dua edir. Zəlikə huvəddalalül bəid. Bu, çox uzaq bir azğınlıqdır. Yəd'u ləmən darruhu əqrabu min nəf'ih. Yəni, zərəri faydasından daha yaxın olan birinə ibadət edir. Ləbisəl məvrə və ləbisəl əşir. O necə pis dost və necə pis yoldaşdır. Və Allah Azze və Cəllə buyurur ki, وَاَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ اَحَدَ. Həqiqətən, məscidlər Allaha məxsusdur. Allahla yanaşı, heç kəsə dua etmə, heç kəsə ibadət etmə. Üçüncü amil sehirdir. Ondan da birisi sarf və atıfdır. Sarf, yəni insanı öz həyat yoldaşından aralamaqdan ötürü olunan sehirdir. Atıf isə insanı kimisə sevməkdən ötürü olunan sehirdir. Kim onu edərsə, sehri edərsə və yaxud sehirlə razı olarsa, o da kafir olar. Çünki həm küfr etmiş, həm də küfrdən razı olmuşdur. Allah Azze və Cəllə buyurur ki, O mələklər barəsində Babildə insanlara sehri öyrədən və mə yuəlliməni min əhədin hətə yəqulə innəmə nəxun fitnətun fələ təkfur biz yalnız imtihanıq sən kafir olma deməmiş onlar sehri heç kəsə öyrətmirdilər. İslamı pozan amillərdən Lə iləhə illallah Muhammed Rasulullah şəhadətini pozan amillərdən də biri müşriklərə yardım etmək, köməkçi olmaq onlara dirək olmaq və müsəlmanlara qarşı onlara yardım etməkdir. Allah Azze və Cəllə buyurur ki, وَمَنْ يَتُوَلَّهُمْ مِنْكُمْ فَإِنَّهُمْ مِنْهُمْ اِنَّ اللّٰهَ لَا يَحْدِلْ قَوْمَ الظَّالِمِينَ Sizlərdən kim onları özünə dost götürərsə, o da onlardandır. Həqiqətən Allah zalim qövmi doğru yola yönətməz və burada olan, yəni küfür olan yoldaşlıq, dostluq, yardım onlara dininə görə ondan yardımdır. Necə ki, Hatib bin Əbi Baltanın hədisində gəlib və bu məsələni geniş şərh olunub, sadəcə o qısa olduğuna görə üstündən keçirəm ki, yəni küfür olan yardım, dinlərinə görə olan yardımdır, amma onların dünyasına görə, öz dünyasına görə, dünya malından ötürü və yaxud vəzifədən ötürü olunan yardım isə böyük günaha daxildir, küfrə daxil deyil. Beşinci, Allahın dinindən üz döndərmək. Nə onu öyrənir, nə də ona əməl etmir. Allah Azze və Cəllə buyurur ki, وَمَنْ أَظْلَمُ مِمَّنَ ذُكِّرَ بِآيَاتِ رَبِّهِ ثُمَّ أَعْرَضَ عَنْهَا اِنَّ مِنَ الْمُجْرِمِينَ مُنْتَقِمُونَ Rəbbinin ayələri zükür olunduğu وَمَنْ أَظْلَمُ مِمَّنَ ذُكِّرَ بِآيَاتِ رَبِّهِ Rəbbinin ayələrini ona xatırladıb, sonra ondan üz döndərəndən daha zalim kim ola bilər? اِنَّ مِنَ الْمُجْرِمِينَ لَمُنْتَقِمُونَ Həqiqətən biz günahkarlardan intiqam alacaq. İnşallah bu qısa idi. Qısaca olaraq, yəni Muhammedin Rasulullah şəhadətini pozan amillər, elə lə iləhə illallah şəhadətini pozan amillərdir. Birinci məsələdə zikr etdiyi ki, yəni xüsusi olaraq Muhammedin Rasulullah şəhadətini pozan amillər hansıdır? Və sonra da bu zikr olundu ki, yəni umumən İslamı pozan amillər həm də Muhammedin Rasulullah şəhadətini pozan amillərdir. Lakin biz inşallah yeni şərhlə İslamdan çıxaran 10 amil məsələsinə gələn dərslərimizdə toxunacağıq. Allah Azze və Cəllə bizi eşidib faydalananlardan etsin. Allah bizi haqqı haqq kimi göstərib, ona tabi olanlardan və batili də batil kimi göstərib, ondan uzaq olan qullarından etsin. Sübhanək Allahumma və bihəmdik. Əşhədu ən la ilahə illə ənd. Əstəğfiruka və ətubu iləyik.